Kirayə mənzil bazarında zonalar üzrə tələbatda və qiymətlərdə dəyişiklik baş verir. Aktivlik mərkəzdən şəhər kənarına doğru hərəkət edir. Tələbələrin gəlişi ilə əlaqədar avqustun sonları və sentyabr ayı isə kirayə mənzil bazarında xüsusi canlanma yaradır. Əmlak bazarı üzrə ekspert Nüsrət İbrahimli bildirir ki, ümumiyyətlə kirayə mənzil bazarının əsas istehlakçıları tələbələrdir. Onun sözlərinə görə paytaxtda aparılan tikinti işləri kirayə mənzil bazarına təsir edib. Savetski xotor və Alatava, Kubinka kimi ərazilər üstünlük təşkil edirlərsə, son bir neçə ildə bu ərazilərdə söküntünün həcmi artdığından həmin ərazilərdən kirayə eləyənlər yerlərini dəyişirlər yaxın ərazilərə. Bu yaxın ərazilər əsasən yeni Yasamaldır, mikrorayon ərazisidir, Əhmətli ərazisidir, yəni bu Patamdar zonasıdır. O 20-ci deyilən 20-ci sahədir. Ekspert əlavə edib ki, yeni tikililərdə də mənzil kirayəsinə maraq göstərənlər var. Amma bu, binanın yerləşdiyi ərazidən daha çox asılıdır. Bunlar da baha qiyməti olduğundan ümumi tələbə kontingentinin tələblərinə bir çox hallarda cavab vermir. Və bu baxımdan tələbələr daha çox demək ki, yaxın ərazilərdən bir qədər köçürlər uzaq ərazilərə. Məsələn, əvvəllər tələbələr çox həvəssiz gedirdilər Əhmətli zonasına və yaxud da ki, o 20-ci sahə zonasına. Son 2-3 ildə artıq tələbələr o zonada da demək, yaşayış evləri tutmağa məcbur olurlar. Ekspert qeyd edib ki, kirayə mənzil bazarına olan tələbat şəhərin mərkəz hissələrindən şəhər kənarı zonaya keçib. Onun sözlərinə görə, bu zonada aktivliyin yüksəlməsi qiymətlərin də artmasına təsir göstərib. Vüqar Qurbanoğlu, Şakir Qurbanov, Hümmət Məmmədov, Azərtac.